elə danışamam, deyir mən göstər danışamam. Çünki 20 yıl öncəsində yaşamışam, bütün xarakterləri bilirəm. İsmət Qayıbovun cibində belə bir kağız var idi. Yazmışdı ki, o həmin sözlər Hüseyin Cavidin sözləridir. Həyat var ki, ölümdən də zəhərli, ölüm var ki, həyatdan da dəyərlidir bu sözlər. Və mənim ki, burada şəhid ailələri iştirak edirlər. Təbii ki, bu şəhidlik, mən demirəm, mən istəyirəm mənim xalqım həmişə mübariz olsun, həmişə qürurlu olsun. Tək biz şəhidlik günündə görüşməyək. Yəni biz bir-birimizə əl tutaq, imkansızlara əl tutaq, imkanlara müraciət edək ki, şəhidlərimiz daimi yaşasınlar. Deyir, kədərə deyir, şərik olsun, kədər bozulur, sevincə şəhid, sevinc ucurlar. Bu şəhidlər nəinki bu xanımların, nəinki Azərbaycan tək qadınların, tək insanların şəhid, bu Azərbaycan xalqıdır. Elə bir Azərbaycan ailəsi yoxdur ki, orada ya qardaşı, ya bacısı, ya atası, ya anası, əmsi oğlu, dayısı, o xalası, heç olmasa qonşusu şəhid olmuşdur. Yəni, biz şəhidlərlə qürurdur. Çünki biz şəhidlərlə dünya sübut edirik ki, biz Azərbaycanın xalqıyıq, biz dünyaya yaşamağa qadirik, bir ermənilərlə daimi mübarizəmizi davam etdirəcəyik. Nə qədər ki, onlar bizə maneçilik görürlər, nə qədər hər bir şəhidimizin bir damcı qanunu onlar cavab verəcəkdir. Heç onların qanı yerdə qalır. Yəni, bu xanımlar heç vaxt qəlblərində fikirləşməsinlər. O bizim hamımızın şəhidimizdir, hamımızın qəlbimizə yaxşıyır. Mən özüm, deyirsiniz, 62 yaşım var, mən qəhərlənirəm, danışam mən. Deyirsiniz, belə şeylərdə adam çox pis təsir edir. Mənim anam da şəhid olub, 35 yaşında, Ermənistanda yaşayanda, mən onda da ağlamamışam. Bacım da olub, digər bacım da olub. Mən ağlamamışam, siz inanırsınız. Amma bu şəhidlərin məsələlərini göstərir, biz hər gün ağlayırıq. Mən baxırım, ağlayırım. Həm daxilən ağlayırım, gözümü şıxır, bu yaş şəhid, mən burada kişiyim. Yəni, bu şəhidlər nəinki sizin, hamımızın övladları. Bir ədalət də, gerçək də, vallah yoxdur o gecə, şəhidlərin qanından şimşək çaxdı o gecə. Şəhidlərimizi Allah rəhmət etsin, hamımızı Allah təala səbir versin, hamımızın başı sağ olsun.